Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Aktrisa, pedagog, Azerbaycan, Kinematografçılar İttifaqının üzvü Fərqanə Quliyeva vəfat edib. Axşam az xəbər verir ki, bu haqda İttifaqdan məlumat yayılıb. Qeyd edək ki, Fərqanə Quliyeva 29 aprel 1957-ci ildə anadan olub. Fərqanə Quliyeva 1975-1979-cu illərdə İttifaqın Dövlət Kinematografiya İnstitutunun aktyorluq şöbəsində təhsil alıb. O, Azərbaycan Film Kinostudiyasının istehsalı etdiyi bir çox filmlərdə Gözləməni, Gümüşü Furqon, Qaladan Tapılan Mücrü, Tilsim, İki Yad Adam filmlərində maraqlı obrazlar yaradıb. Allah rəhmət eləsin.